Hamıya salam, mən Gülyə Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün sizlərlə ən sevdiyim piroq reseptini paylaşacağam. Qozlu yer kökü piroğu. Bunun üçün bizə lazım olacaq şəkər tozu, un, süd, duru yağ, yumurta, qoz ləpəsi, yer kökü, darçın, vanil və qabartma tozu. Ərzaqların düzgün qaydasını videomun açıqlama hissəsində yazacağam, oradan baxa bilərsiniz. İndi isə keçək hazırlanma qaydasına. Deməli, 3 ədəd yumurtanı qırırıq, 1 stəkan şəkər tozu əlavə edirik. Mikser vasitəsilə yaxşı-yaxşı çalırıq. Elə çalmalısınız ki, şəkər tozu içərisində həll olunsun. Şəkər tozu həll olunandan sonra ardınca da 1 stəkan süd əlavə edirik. Bu müddət ərzində mikseri dayandırmırıq. Sonra da yarım stəkan duru yağ. İki stəkan yarım un. Yaxşı-yaxşı çalırıq. Ardınca da qabartma tozu bir paçka. Bir paçka vanil. Və 1 çay qaşığı darçın əlavə edirik. Darçın piroğumuza çox gözəl rəng qatır və ətir verir. Eyni zamanda da çox dadlı edir. Son dəfə mikserdən çaldıqdan sonra artıq bizə mikser lazım olmayacaq. Yəni mikserinizi yuyub götürə bilərsiniz. 1 stəkan qoz ləpəsini xırdalayıb tökürük. Qaşıq vasitəsilə, yəni əl vasitəsilə qarışdırırıq. Sonra da 3 ədəd yer kökünü süzgəcin iri gözündən keçirib, xərmimizə əlavə edib qarışdırırıq. Belə bir qaba listə yağ tökürük və listin hər bir tərəfini şotka vasitəsilə yağlayırıq ki, xəmirimiz yapışmasın. Ehmalca xəmirimizi listə əlavə edirik. Kənarlarına düzəliş veririk və əvvəlcədən qızdırılmış 160 dərəcəli sobada 40 dəqiqə bişiririk. Artıq bizim piroğumuz da hazırdır, çox ləzzətlidir, gözəl şişib qabarıbdır, içi isə belədir, rəngarəngdir, dadına isə söz ola bilməz. Məncə hazırlayıb yoxlamalısınız, bizim evdə də çox sevilir. Əgər bu videonu bəyəndinizsə, like etməyi və fikir və suallarınızı yazmağı unutmayın. Gələcəkdə heç bir videomu qaçırtmamaq üçün kanalıma abunə olun. Sağ olun, sağlıqla qalın.